artıq müharibə 6 gündür davam edirdi. Həyəcan və qürurla cəbhədən gələn xəbərləri gözləyirdik. Rəşadətli ordumuz düşmənə ağır zərbələr endirirdi. Müdafiə Nazirliyi 2 oktyabr olan məlumatları diqqətə çatdırdı. Ağdərə istiqamətində Madagiz ətrafındakı strateji yüksəkliklər azad olunub. Cəbrayıl, Füzuli istiqamətində qoşunlarımız erməni silahlı birləşmələrin müqavimətini qıraraq onları geri çəkilməyə məcbur edib. Ordumuz Murov dağ istiqamətində də əməliyyat şəraitini tam nəzarətə götürüb. Döyüşlərin gedişində düşmənin 5 zirehli və avtomobil texnikası, 3 hərbi infrastruktur obyekti və xeyli sayda canlı qüvvəsi məhv edilib. Həmçinin gün sonuna doğru Müdafiə Nazirliyi düşmənin canlı qüvvəsinin və döyüş texnikasının məhv edilməsinə dair görüntülər paylaşdı. Lakin düşmənin hədəfində yenə mülki əhali idi. Döyüş meydanında aciz qalan Ermənistan ordusu Ağdam, Göranboy, Ağcabədi və Cəbrayılın Cocuq Mərcanlı kəndlərinin bir sıra yaşayış məntəqələrini ağır silahlardan atəşə tuturdu. Həmin gün sözü imzası qədər önəmli olan Prezident İlham Əliyev Əl-Cəzairə televiziya kanalına müsahibə verdi. Dövlət başçısı müsahibəsində siyasi mesajları ilə diqqət çəkdi. Mən əminəm ki, o ərazilərdən köçürülənlərin hamısı geri qayıdacaq. Geri qayıtmağa yol yoxdur. Çünki hər şey dağılıb, hər şey. Bir tikili belə qalmayıb. Hər şey dağılıb. Sözsüz ki, biz kömək edib şəhərləri, kəndləri yenidən quracağıq. Onların əvvəlki adlarını qaytaracağıq. Çünki ermənilər bizə qarşı mədəni soyqırımı törədiblər. Onlar işğal olunmuş ərazilərdə bütün məscidləri dağıdıblar. Onlar məscidlərdə donuz və iynə saxlamaqla bütün müsəlmanları təhqir edirlər. Onlar şəhərlərimizin, kəndlərimizin adlarını dəyişdiriblər. Bütün adlar qaytarılacaq. Biz öz torpaqlarımıza geri qayıdacağıq. Bu bizim üçün tarixi vəzifədir və əminəm ki, biz buna nail olacağıq. Rəşadətli ordumuz bütün gücünü döyüş meydanında nümayiş etdirib ərazilərimizi düşməndən təmizləməyə davam edirdi. Tarixi zəfərimizə 38 gün qalırdı.